Prezident günü. 30 may bugün belki de 11 yıl okuyan şagirdin hayatında yegane bir gündür ki hem sevinçle hem de kövrek bir kederle karşılanır. Neçe heyecanın, neçe hasretin, neçe intizarın sonudur son zeng. Yüz ile beraber bu 11 ilin en aziz, en güzel günüdür son zeng. Sizin her birinizi bu mezun günün nasibetiyle yürekten tebrik ederim. Gelen konaklarımızı salamlayıram. Bütün mezun adını almış her bir şagirdi tebrik ederim. Valideynlerinize göz aydınlığı veririm. Bugün her birimiz iki kat bayram sevincini yaşayırız. Birinci sevincimiz odur ki 11 yıldır bu güzel balaların terim terbiyesiyle Salam hörmətli Turaneli televiziyasının izləyiciləri. Bugün Gəncə şəhəri Kəlbəcər rayonu məcburi köçkünlər üçün yaradılmış kiçik şəhərcikdə son zəng tədbiri keçirildi. Bu son zəngdə 3 saylı məktəb, 4 saylı tam orta məktəb, 5 saylı, 9 saylı, 10 və 11 saylı məktəbin məzunları öz çıxışlarını nümayiş etdirdi. Bu tədbirə məktəbin direktoru Əlizamin Qarayev rəhbərlik etdi və Azərbaycan dövlət himnindən sonra tədbir Əlizamin Qarayevin çıxışı ilə davam etdirildi. Daha sonra 3 saylı məktəbin direktoru Hüseynov Xıdır, sonda isə Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Məmmədov Vaqif Sadıqoğlu bütün məzunları bu gün münasibətilə təbrik edib, ürək sözlərini deyib və gələcək həyatlarında bütün məzunlara müvəffəqiyyətlər arzu edib. Tədbirdə məzunların da çıxışları, söylədikləri şeirlər və arzularla daha da rəng qatıb. Bəzən həyəcandan danışa bilməmək, bəzən isə danışa bilməyə bağlamaq bu son zəngi daha da unudulmaz etdi. Çünki məzunlar hisslərini bugün bizlərlə paylaşdı və bizə də bu hissləri başa düşmək qalır. Bundan əlavə keçən ilin məzunları statistikaya əsasən böyük bir hissəsi universitetlərə qəbul olmuş, bir nəfər isə 666 bal ilə Azərbaycan Dövlət Prezidenti yanında İdarə Etmə Akademiyasına, böyük bir hissəsi isə Polis Akademiyasına qəbul olunmuşdur. Kəlbəcər Azərbaycanın ən gözəl güc şələrindən biridir. Çox sevindirici haldır ki, buradakı məzunlar Kəlbəcəri görməsələr də 21 illik həsrət ilə yaşasalar da ən azı Kəlbəcərimizi xəyallarında canlandırıb unutdurmamaq üçün gələcək nəsillərə ötürürlər. Həmişə dediyim kimi, gələn il son zəngində Kəlbəcərin işğaldan azad edilməsinə inanmasam da, ən azından məzunlarımızın, gənclərimizin Kəlbəcəri unutmayacaq və öz savadları ağılları ilə Kəlbəcərimizi Azərbaycandakı yeni nəsillərə öyrədəcək, dünyada tanıtdıracaq və yeni nəsil gənclərimizdə yatmış Kəlbəcər sevgisini oyadacaq və ruhlarında yaşadacaqdır. Xüsusi olaraq Turaneli televiziyası üçün Ruazi İbrahimovdan. Çox sağ olun mənə söz verdiyiniz üçün. Hörmətli müəllim kollektivləri, hörmətli valideynlər, əziz şagirdlər və məzunlar. Bu əziz gündə, bu xoş gündə xoş gördük sizləri. Sizlərin hamısını səmimi qəlbdən salamlayıram. Silinməz izlər salan qəlbimin unudulmaz qonaqları. Düşünürsünüzmü? Artıq uşaqlıq, qayğısız günlərimiz bizi tərk edir. Bir neçə dəqiqədən sonra zəng vurulacaq və biz sinif otağımızı tərk edəcəyik. Xəyalımızın önündə daim bir məktəbi canlanacaq. Və bunlar bizim yadımıza düşdükcə həzin bir nəğmə oxuyacaq və son bir kəlmə deyəcək. Əlvida uşaqlığım, əlvida məktəbim, əlvida unudulmaz, qayğısız günlərim.